Ukraynada gedən müharibə fonunda dünya siyasəti yenidən formalaşır. Şərq və qərb blokları arasındakı mübarizə kəskin xarakter alır. Yəni Rusiya və Çinin Birləşmiş Ştatlara meydan oxuması daha qabarıq formada özünü göstərir. Bu iki ölkənin təmsil olunduğu BRICS qlobal siyasət, iqtisadiyyat və ticarətə ciddi təsir edə bilən təşkilata çevrilir. Bu məqsədinə çatmaq üçün də əlavə üzvlərin qəbul edilməsinə çalışır. Digər dövlətlər də çox qütblü dünya nizamına keçiddə maraqlı olduğundan G7 ölkələrinin başlıca rəqibi statusunu alan BRICS-ə qoşulmaq istəyir. Bu ölkələrin ehtiyacları müxtəlifdir. Bəziləri ticarət hesablaşmalarında Birləşmiş Ştatlar dollarından imtina etməyə, digərləri isə xam maldan asılı iqtisadiyyatdan texnoloji inkişaf modelinə keçməyə ümid edir. Sözü gedən ölkələri birləşdirən ortaq cəhət dünya iqtisadiyyatında onlara verilən roldan imtina edərək hakim mövqeyə keçmək və ənənəvi düzənə qarşı qaydalarını formalaşdırmaqdır. Avqustun 20-sində Azərbaycan da sözü gedən təşkilata üzvlüklə bağlı rəsmi müraciət edib. Çünki BRICS-də olmaq rəsmi Bakıya həm iqtisadi, həm də siyasi dividendlər qazandıra bilər. Bu kontekstdə Azərbaycanın alyansa üzv dövlətlərə neft-qaz ixrac etməsi qarşılıqlı iqtisadi əlaqələrin qurulması real görünür. Son olaraq Türkiyədə BRICS-ə üzvlük üçün prosedurlara başladığını açıqlayıb. Hətta Prezident Rəcəb Tayyip Ərdoğanın təşkilatın gələn ay Kazanda keçiriləcək sammitinə qatılacağı da bildirilir. Regional proseslərə istiqamət verən iki aparıcı aktorun ardıcıl şəkildə verdiyi bu qərar Ermənistanda müzakirə olunmağa başlayıb. Erməni siyasətçilər bildirirlər ki, hakimiyyət qonşu ölkələrin qərb blokundan müstəqil hərəkət etdiyini nəzərə almalıdır. Buna uyğun olaraq da geoiqtisadi vektorun transformasiyasını reallaşdırmalıdır. Öz siyasi kursunu daha çox qərb istiqamətində, Avropa istiqamətində müəyyən etməsi Ermənistanın gələcək iqtisadi problemlərinin də daha da artmasına gətirib çıxara bilər. Ümumiyyətlə, Ermənistan rəhbərliyi yaxşı anlamalıdır və başa düşməlidir ki, onun həm siyasi, həm də iqtisadi baxımdan uğurlar əldə etməsi, ümumiyyətlə, gələcəyə baxış bucağının müəyyənləşdirilməsi konkret olaraq qonşularla və bölgə ölkələri ilə əməkdaşlığı gücləndirməkdən ibarət olmalıdır. Amma İrəvan rəhbərliyinin BRICS-ə maraq göstərməsinin arxasında dayanan yeganə səbəbi iqtisadi məsələlər deyil. Ermənistanda yaxşı başa düşürlər ki, mövcud gərginlik vəziyyətində nə Avropa İttifaqına, nə də NATO-ya üzv ola biləcəklər. Buna görə də Paşinyan iqtidarı Rusiyanın təmsil olunduğu təşkilata qoşulmaq məsələsini gündəmə gətirməklə qoca qitəyə mesaj verməyə çalışır. Bu ölkə Avropa İttifaqının dividendlərindən, resurslarından istifadə edərək inkişafa nail olmaq istəyir. Bu baxımdan da bunu bilən Avropa İttifaqı həm Gürcüstana, həm Ukraynaya, həm Moldovaya, həm də Ermənistana eyni prizmadan baxırlar və bu ölkələri sadəcə Rusiya ilə qarşıdurma fonunda piyon kimi istifadə edirlər. Görünür, Paşinyan həm də bunun fərqindədir və Avropanın Avropaya inteqrasiya prosesini sürətləndirmək üçün alternativ vasitəni BRICS-də gözdən keçirir. Bununla belə Azərbaycanla münasibətlərdəki mövcud vəziyyət eləcə də Türkiyə ilə sərhədlərinin bağlı olması kimi faktorlar Ermənistanın bu təşkilata üzvlüyünü bir qədər gecikdirə bilər. Amma Paşinyan hökuməti rəsmi Bakı və Ankara ilə ortaq məxrəcə gəlsə, üç ölkənin də BRICS-ə üzvlüyünün eyni zamanda baş tutması istisna edilmir.